Ay maşallah. Eşk olsun Bahar Stüdyosu'na Mahir Müəllimin rəhbərliyiyle operatörümüz Qulu kardeşimize Action Instrumental Ensemble'la ve güzel dostlara, dostların şerefine. Dar gündə dostu ilə çiğin-çiğinə duran oğlanların qadasını alım. Hər sözü anlayıb bir işarədən qanan oğlanların qadasını alım. Yalanı özünə töhmət eyləyən Atdığı addıma diqqət eyləyən Yaşlıya, qocaya hörmət eyləyən Cavan oğlanların qadasını alım Kişi gərək layiq ola qadına Layiq ola əsil kişi adına Ana yangısına, ata oduna, yanan oğlanların qadasını alım. Oğul odur, sahib ola səhvinə. Oynamaya şeytanların dəfinə. Süzüb iç badəni dost şərəfinə Vuran oğlanların qadasını alım Əzəl gündən bir olub düşüyarım Vəfalı dost həm ilqarım həm varım Dost arxadır, dost köməkdir Amandır, dost içəndə tələsməyin, amandır İlqarını düz olmasa sirdaşın Bu dünyada neler seçer gönü başın Dost bileni bilmir doğma kardeşin Dost arxadı Dost köməkdi, amaldı Dost içində tələsməyin, amandı Dost görmüşəm Ay Zöhrəb müəllim Dost görmüşəm Şad günündə şad olar Dost görmüşəm Dar günündə kar olar Mənim üçün yalan demək arolar Dost odur ki, hər günündə halalar Dost arxadır Dost köməkdir Amaldır Dost desəndə tələsməyin, amandır Vay, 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 eşq olsun Demədim qəlbimi yandır dağla sən Dedim məlhəm eylə, onu bağla sən Yanıqlı-yanıqlı bu çalmaqla sən Kədər dünyasında şah etdin məni Çalma, öldürəcək bu muğam məni Daş ürəklərdə ya, daşları sındırdı muğam Həqqə düşmən olanı həqqə tapındırdı muğam Nə gön eyləmirsən ondakı tilsimləri sən Kürü ahı ilə qurudub Sarıyandırdı muğam Onun hər cuşəsi bir xatirə ay Zöhrəb müəllim Bir canlı kitab Keçilən yolları hərdən bizə andırdı muğam Sus ilər, kirli ürəklərdə qəzəb tonqalına Nesə qəstin önünü kəsdi Dayandırdı muğam Məni dəfn eyləyin Zabul seycahın mayəsinə Deyirəm bəlkə məni bir gün oyandırdı muğam Çox kitablar oxudum Zənn elədim, bəxtiyaram, mənə hər mətləbi ahəstəcə qandırdı muğam Allah bütün hərbi xidmətdə olan saldatlarımızın canını sağ eləsin Bildiyimiz kimi bu günlərdə cəbhədə vəziyyət gərgin olaraq qalır Azərbaycan xalqı 13 şəhid verib Və elə ona görə bir şeir parçası da
vətəni qoruyan əskərlərimizə həsr etmək istəyirəm. Bu gecə ruhuma girmişdi Şuşa. Çapar ağlayırdı, xan ağlayırdı. Donmuşdu, qanadı qırılmış quşa, Qarabağ başdan başa qan ağlayırdı. Uzadıb əlini Bakıya sarı, batdıqca günaha batın deyirdi. Vətən xainləri, yurt satqınları satın, Qarabağı satın deyirdi. Canında od vardı, tüstülənirdi. Şuşanın dağları çəkirdi ahı. Seydin qəlyanı tüstülənirdi. Zülfü oxuyurdu yetim seyyahı. Ozaq yerlərində qalanmışdı kül. İsa bulağı qan fışqırırdı. Susmuşdu Üzeyir, susmuşdu Bülbül. Düşmən mənəm deyib boğaz zırırdı. Musiqi meydanı muğam məkanı Targaval meydanı Qarabağdadır. Laləli Nərgizin tərbənövşənin Füzuli meydanı Qarabağdadır. Seydin Cabbarın Qozaman xanın Məclislər bəzəyi Seygah İslamın. Sorsanız Yeri Ağabalanın, sorsanız ünvanı Qarabağdadır. Allahdan arzımız budur ki Qarabağımız tezliklə azad olsun, eşq olsun ansambla, action instrumental ansambluna dostlar, eşq olsun Nasir müəllim, Zöhrəb müəllim başda olmaqla, Mahir studiyasına eşq olsun, Mahir studiyasına, Mahir müəllim rəhbərliyi altında, Allah can sağlığı versin. Çok sağ olun, güzelim.